Davam edirik, hörmətli tamaşaçılar. Qeyd edirik ki, bugün məhz Aşura gününü qeyd edirik. Ki, və bununla bağlı hal-hazırda müxtəlif bayaqlarda, hətta sadaladım, hansı məscidlərdə qan vermə ki, insanların hər birinin düşünürəm ki, ehtiyacı olduğu xəstələr var, qana ehtiyacı olan insanlar var. Bu aksiyada iştirak etmək üçün həm Bakı şəhərində, həm də bölgələrimizdə bu aksiyada, qan vermə aksiyasında iştirak edə bilərsiniz. Əslində, bu qan vermə ilə bağlı o qədər suallar var idi ki, mən filan kəs qan verə bilərmi, filan kəs qan verə bilməz və yaxud bu cür suallar, hətta bu barədə danışarkən bəzən hətta elə bilirdim ki, məsələn, tutaq ki, haçansa sarılıq xəstəliyi tutmuş insan ki 90-cı illərdə populyar idi və deyirlər ki, olmaz. Sən demə, onlar hər bir kəs demək olar ki, qan vermə aksiyasında iştirak edə bilər ki, iştirak edək. Aşuradan danışmışkən, mən istəyərdim ki, elə böyük məmnuniyyətlə Qafqaz Müsəlmanları İdarəsinin sədrinin müavini, ilahiyyatçı Hacı Fuad Nurullahla söhbət edək ki, bu Aşura günündə nələr etməliyik, nədir əsas vəzifəmiz və düşünəm ki, ümumiyyətlə, bu gün axı çox da böyük bir mahiyyəti, tarixi var. Xoş gördük. Xoş gördük. Bugün həqiqətən düşünürəm ki, yəni Azərbaycanlıların hər biri üçün ki, xüsusi olaraq nə bilim, hədi hazırlayırlar və yaxud da ki, qan vermə aksiyasında iştirak edirlər ki, çox gözəldir. Aşura gün hansı əməlləri var? Bu əməllər haqqında istəyərdik bizim bölüşəsiz. Minnətdaram ağa, məni bir işə dəvət etdiyiniz üçün Allah Taala bu ayın savabından bizi ayrı salmasın inşallah. Əlbəttə ki, İnsan hansı günü yaxşı əməl görürsə, yaxşı işlər görürsə, Allah yanında onun böyük mükafatı var, böyük dərəcəsi var. Əlbəttə ki, İslam təqvimində əlamətlər günlər və aylar var təbii. O günlərdən, aylardan biri də bu Məhərrəm ayı. Məhərrəm ayı İslam təqvimində birinci aydır. Və bu birinci ayın da ən əlamətlər günü Aşura günüdür. Aşura günü dilimizdə bu söz əzbərdir. Təbii ki, hər birimiz Aşura, Aşura günü deyəndə bilirik ki, Məhərrəmliyin 10-cu günü. Aşura sözünün lüğəvi mənası da ana dilimizdə 10-cu gün deməkdir. Və ondan bir gün qabaqçı günə də hətta bəziləri bilirlər, Tasua günü də deyirlər. Yəni 9-cu gün. Bu, ərəb sözü olaraq dilimizdə belə qəbul olunmuşdur. Bir çox sözlər var ki, dilimizdə işlənilir. Aşura günündə hamı bilir ki, bu dəyərli bir gündür. Hələ Peyğəmbərin zaman və dövründə, yəni sonuncu Peyğəmbərin, Xatəm-ül-Ənbiya Muhammed Mustafa s.ə.v-in dövründə də insanlar bilirlər ki, Aşura günündə bağlı tarixdə müxtəlif hadisələr baş vermiş və olmuş. Məsələn, Adəm Peyğəmbərin tövbəsinin qəbulunan günü Aşura gününə təsadüf etmiş. Məsələn, Nuh Peyğəmbərin gəmisinin xilası tufandan. Aşura günü. Bəli, Aşura gününə təsadüf edir. Məsələn, Əyyub Peyğəmbərin Allah tərəfindən yəni şifa tapması. Xüsusi bir gündür. Bəli, məsələn, Musa Peyğəmbərin əhalisini, öz cəmatını o dəryadan xilas etməsi günüdür, həmin gün. Məsələn, deyək ki, Yusuf Peyğəmbərin zindandan xilas olması günü, həmin günə təsadüf etmiş. Bu, dildə və tarixdə belə bilinərək qalmış. Amma həyat belə gətirdi ki, qismət belə hadisə baş verdi ki, Aşura günündə Peyğəmbər ailəsinə qarşı da hadisə həmin gündə baş verdi. Məhərrəm ayının Aşura günündə Peyğəmbərin nəvəsi və oğlum dediyi, canı canımdan dediyi, əti ətimdən dediyi, qanı qanımdan dediyi İmam Hüseyn və onun ailəsinə qarşı soyqırım, təcavüz həmin bu gündə baş verdi İraqın Kərbala deyilən bir ərazisində. Tarix 680-ci ildə bu Peyğəmbər ailəsini bununla qarşılaşdırdı və o zamanın xəlifəsi olan Əməvi xəlifəsi Yezid bu hadisəni törətdirdi orada. Təbii ki, sonradan müsəlmanların yaddaşında bu bir faciəli bir gün kimi qaldı. Əlbəttə, bu əlamətlər günlər olaraq tanınır və bilinir. Və niyə bu faciəli gün qaldı? Çünki
Aşura günü onu o hadisənin 680-cı ildə baş verən hadisənin özünün əhəmiyyəti var, mahiyyəti var, fəlsəfəsi var. Yəni adi buna yanaşmaq olmaz. Təsəvvür edin, niyə dünyada, məsələn 680-cı ildə televizor yox, müsəlman dünyasında qəzet, jurnal, qeyri-adi bir informasiya vasitələri yox ki, məsələn bir yerdən bir əraziyə bir xəbəri çatdırmaq üçün qasid göndərərdilər, məktub yazardılar. Bəli, bəli. Amma nə cür oldu ki, bu insanlar müharibəyə getməyə, vuruşa getməyə, məsələn İmam Hüseynlə orada bircə öldürülən, istənilən yaşda insan var. Məsələn 75 yaşda insan var orada şəhid olan. Məsələn 45 yaşda var, 55 yaşda var. 30 yaşda var, 17 yaşda var, 13 yaşda var, 6 yaşda var. Təsəvvür edirsiniz bu hadisəyə oğlan qız fərqi yoxdur. Fərqi yoxdur. Məsələn orada təsəvvür edirsiniz oğlan qız deyəndə İmam Hüseyn ailəsi ilə, yaxınları ilə gedirdi Kufəyə doğru, İraqın Kufə şəhərinə doğru. Onlar həmin ərazidən keçməli idi. Amma Yezid ki özü bu haldan qorxaraq, narahat olaraq və öz məqamı üçün var gücünlə çalışdı ki, neçə min zirehli, geyinmiş, qılınçlı, qalxanlı insanlar göndərərək Hüseynin qabağı kəsilsin, o mənim dediklərimi qəbul etsin, etməzsə siz oradaca onu və ailəsini məhv edin. Qətl etmək. Bəli, qətli-am anlayışı, qətli-am ifadəsi də yəni, kimlər var hamı öldürülməlidir, böyüdən kiçiyə, bu soyqırımdır. Bugün müasir həyatda su. Bilirsin, məsələn, tarix bunu analiz edəndə dünya millətlərinin tarixində bu hadisələr var, müxtəlif. Məsələn, qətliamlar, Əlcəzair qətliamı. Bəli, bəli. Məsələn ki, prezidentimizə kimi bu hadisələ bağlı məsələni Fransa üçün yəni dedilər, qaldırdılar ki, hətta insan bədəninin sümükləri, bücünləri Fransada haradasa saxlanılır bir formada, amma bunların qaytarılması lazımdır o xalqa və millətə. Və Afrika xalqlarının bir çoxlarının qətliamları var. Bir çox, yəni Avropada və yaxud yüzillərlə aparılan müharibələr insanlar azadlıqları üçün var güclərlə vuruşublar, böyülü, kiçili və hətta Mel Gibson'ın onun Cəsur Ürək filmi var. Bəli, və o filmdə təsəvvürə baş rolda iştirak edən insan və sonda nə deyir? Deyirlər ki, sən əgər kraldan əf istəsən, səni bu dərəcədə öldürməzlər. Sən bircə əf deyir. O sonda nə deyir? Öz sevgilisinin yəni dəsmalını əlində tutaraq və o əlləri açılır və son nəfəsində deyir, azadlıq. Yəni dünya insanı daim azadlıq üçün nə var? Nə qüdrəti var ondan keçib. Azərbaycan xalqı, məsələn, niyə bizim xalq da bunu örgənib, bu tarixi araşdırıb və bunu öz milləti və xalqı üçün örnək götürüb mübarizəni, İmam Hüseyn mübarizəsini, onun azadlıq, yəni inadını, məsələn, təsəvvür edin, əgər bir xalqın qəhrəmanları varsa, onun şəhidləri varsa, o xalq əbədidir. Təbii o yaşayacaq, öz azadlığına sahib olacaq. Xalq öz qəhrəmanları və igidləri məsələn, məsələn, Azərbaycan xalqının başına hadisələr tarixən gəlib. Məsələn, imamımızın hadisəsinə biz Azərbaycan tarixində baş vermiş hadisələr mən müqayisə eləyəndə Xocalı hadisəsi gözümün qabağından getmir. Məsələn, Xocalıda eyni bənzər. Məsələn, imamımızın şəhadətində və həmin Kərbala hadisəsində başı bədəndən ayırdılar, kəstilər, qolu kəstilər. Məsələn, körpəyə belə, 6 aylıq körpəyə rəhm eləmədilər, oxladılar, atanın qucağında ox dəydi körpənin boğazına. Özdə, bilirsiniz, məsələn, silahlarda var. Məsələn, bir var ki, adi silah atırlar, tüfəngdən ateş açırlar. Bir var ki, o tüfəngə qeyri-adi qırmalar qoyurlar ki, o daha da nəhəng. Məsələn, canlı vurmaq üçün. Oxda da belə idi. Bir var, iki haçalı ox. O, adi ovda ondan atırlar. Amma üç haçalı ovu nəhəng canlıya atırdılar ki, onu yaxşı yaralasın. O körpənin boğazını hərmələ deyilən bir məlun, o, yəni İbn-i Ziyadın, İbn-i Səhədin, Yezid tərəfindən göndərmiş o sərkərdələrin qoşununda olan şəxs iki haçalı oxu yox, üç haçalı oxu qoydu. İmam Hüseyn, məsələn, orada Fərat deyilən bir çayın
bir axarı gəlib gedirdi oradan. Onlar o suyun qabağını belə almışlar ki, Hüseyn və onun ailəsi su belə tapıb içməsin, susuz ölsün. Təsəvvür üçün, qəddarlığın ən şiddətli addımlarını atırdılar və İmam Hüseyn öz 6 aylıq körpəsini gətirdi. Onların qoşunu, düşmən qoşunu qarşıda durub, amma bu ailəsi ilə və tərəfdarlarla bir yerdədir. 72 şəhid niyə deyirlər? Yəni 100-dən yuxarı insandır. Orada çox qeyri-adi səhnələr var. Və körpəni tutub əlində və düşmən qoşunun qarşısında İmam Hüseyn deyir ki, bizə sizin zülmünüz var, bizlə düşmənçiliyiniz varsa, bu körpələ nə düşmənçiliyiniz var dedikdə, və qundağa bürünmüş körpəni qaldıraraq və bu susuzdur, su istəyir. Bir qurtum su verin bu körpəyə verilsin. Ana su içsin ki və körpəsinə süd versin. Təsəvvürün bu halda bəlkə də düşünür ki, onlar rəhmə gələr və körpəni qaldırır əllərində. Amma lənətli düşmən qoşunda olan Hərmələ adında bir döyüşçü və əmir alır İbn-i Səd deyilən şəxsdən, sərkərdədən və üç haçalı vəhşi heyvana atılan oxu qoyur kamana və nişan alaraq Hüseynin qucağındakı körpəni və ox gəlir körpənin boğazına sancılır və İmam Hüseyn əllərində körpəsinə baxaraq dəhşətə gəlir ki, mən bu körpəmi sudan ötürü gətirmişdim ricaya, amma mən bunu qanla suvardım, ya Rəbbim, bu nə böyük dəhşətdir. Təsəvvür edirsən, analiz olunanda, məsələn, Xocalı hadisəsində atanı ağaca bağladılar uşağın gözünün qabağında. Xocalılar bunu danışırlar. Və erməni atanı bağladı və yandırdı atanı körpələrinin gözünün qabağında. Və cavanların başını kəsdilər və Xocalı da payalara taxdılar. Bəli. Payalara taxdılar və qız bilmədilər, gəlin bilmədilər, ana bilmədilər, qoca bilmədilər, körpə bilmədilər, heç kəsə rəhm eləmədilər. Xocalı hadisəsi eyni İmam Hüseyn başına gələn hadisənin Azərbaycan tarixində təkrarıdır. Ona görə biz bunu sadəcə körtəbi səviyyədə keçirmirik, yaddaş eləmirik. Niyə dünya insanı İmam Hüseyn və Kərbəla hadisəsini hər il yaddaş eləyir? Əgər biz bunu körtəbi surətdə elə ağlasaq, elə haçı salsaq, bu nə məsələ həll olmaz. Ona görə alimlərimiz bir zamanlar, ağa, mənim əzizim, bir zamanlar qəmə vururdular, insanlar ifrata varırdılar başlarına, zəncir bədənlərinə vururdular. Yəni, bəzi millətlərdə və dinlərdə də var, xristiyanlıqda da var. Bəzi İsa Peyğəmbərin eydamı, çarmıxa çəkilməsindən bağlı bəzi ənənələri onlar şəbihləşdirirlər. Məsələn, mən bunları görmüşəm, bir çox dinlərdə var. Bizdə də bəzi fanat insanlar bunları biraz səhnələşdirirlər, amma bizim din alimlərimiz dedi, bunları yığışdırın. Başa niyə qəmə vurursunuz? Niyə bədənizə zəncirlər vurursunuz? İmam Hüseyn şəhadətinin fəlsəfəsini, mahiyyətini, elmini dərk edin. İmam Hüseyn şuurlu, ağıllı surətdə zülmə qarşı, istismara qarşı, özü öz ailəsinlə bircə gedirdi. Niyə körpəsinlə, qadınla gedirdi? İmam Hüseyn bilirdi ki, mənə qarşı, məsələn, soyqırım baş verə biləcək, amma tarixdə Yezid, Əməvi hakimi Yezid deyər ki, İmam Hüseyn mənlə vuruşurdu, mən onu qırdım, öldürdüm, məhv elədim. Amma məntiqlə yoxdur ki, dünyada müharibə edənlər öz xanımlarını, öz qızlarını, uşaqlarını, öz körpələrini müharibə aparırlar. Tarixdə belə hal baş vermiyib. Həmişə körpələr, qadınlar, uşaqlar arxa cəbhədə olurlar. Onlar heç vaxt müharibə səhnəsində və cəbhəsində olmurlar. Onu orada təsəvvür edin, öldürülənlər deyirəm, 6 yaşlıq, 6 aylıq da var, 12 yaşlı da var, 9 yaşlı da var, 15 yaşlı, 13 yaşlı, 75 yaşlı qoca. Təsəvvür edirsiniz, tarix analiz edilənə deyir, bu hansı müharibə idi ki, İmam Hüseyn kimlə vuruşurdu ki, bu körpəsinlə, qadınla və əsir alınanlar var. Əsir alınanlar kimdir? Peyğəmbərin nəvələridir elə. Və ən İmam Hüseynə yaxın olan insanlar, orada qadınlar, qızlar, hətta orada 3-4 yaşlı körpələrdən var. Məsələn, körpə. Məsələn, Xədicəsindən tutmuş, Səkinəsindən tutmuş, Xoləsindən tutmuş. Hətta mən bir dəfə Livana bir səfərə getdim, bir konferans var idi. Livanda bir Suriyanın sərhədi var, Bələbək şəhəridir. Yəni, İmam Hüseyn öldürülənən və onun, onların hamılarının başları kəsilib və Yezidə Ərməğan töhfə aparılanda nizələrə vurulmuşdu. Təsəvvür edirsiniz, qız, qadın, ana,
körpə əsir alınıb və bunlar Peyğəmbərin ailəsidir. Təsəvvürün, bunları əsir alıb belə aparmırlar. Ha? Ayaqlarına kündə vururlar. Kündə zəncirin bir forması da ayaqlara vururlar ki, bunlar qaça bilər. Əllərinə də zəncir vururlar o qızın, qadının və bir-birinə də bu zəncirləri bağlayırlar zəncirdən ki, bunlar sıraya düzülsün və kənd bə kənd, oba oba, el bə el bunları aparırlar və xüsusi şəkildə bunları təhqir edə də aparırlar. Təsəvvür edirsiniz, alçalda alçalda aparırlar və müəyyən qəbilələrdən, tayfalardan, kəndlərdən keçəndə deyirlər ki, bunlar zamanənin hakimi Yezidin üzünə ağ olublar, ona qarşı çıxıblar. Siz bunları söyün, bunları təhqir edin, bunlara tüpürün. Təsəvvür edin, cəmaata qabacan xəbər edirlər, insanlar dururlar yollarda, hətta deyirlər ki, Şam şəhərinə, yəni Dəməşqə daxil olanda insanları yığmışlar. Bu gətirən əsirlərə qarşı təhqirlər olsun, alçaldılma dərəcə. Eyni Azərbaycan övladını əsir almışdı erməni, ona hansı təhqirlər eləmədi? Bəli, və elələrini qul kimi evlərində saxlamışdılar. Məsələn, bizim qadınlarımız, gəlinlərimiz əsir alınmışdı. Nə qədər insan özü-özünə necə deyərlər, intihara kimi getmişdi ki, o təhqiri qəbul eləməsin, o alçaqlığı qəbul eləməsin. Bu hadisələr dəhşət və həmin Dəməşqdə, ağa bir anı deyim, Suriyanın o Şam, Dəməşq şəhərində daxil olunduğu əsirlər təsəvvür edirsiniz, ayaq yalın, çılpaq və qadın, qız söylür, onlar alçalır və bir əsnada Həzrəti İmam Hüseyn Əleyhisselamın bacısı, Həzrəti Əlinin qızı Zeynəb də həmin o əsirlərlə bircə gəlir də, öz qardaşınla da gəlmişdi Kərbəlaya və orada bir nəfəri görür və bunu təhqir eləyəndə Zeynəbi, Zeynəb başını qaldırır, deyir ki, sən məni tanımadın xanım, deyir, sən kimsən? Təsəvvür, Kərbəla hadisə bir neçə saatda baş verib, Zeynəbin bir neçə qardaşı orada şəhid olub. Təsəvvür, İmam Hüseyindən qeyri bir neçə qardaş da orada şəhadətə yedib və bacı bu səhnəni görərək, qara saçlı Kərbəlaya gələn Zeynəbin bir saat ərzində saçları ağarıb. Belə tarixi hadisələr var. Ha. Məsələn, ana, bacı dəhşətləri görərək və ya ata öz oğlunun dəhşətini görərək öz ailəsinin və bir anda cavan adamın saçları ağaqba olub. Zeynəbin həmin bir saat ərzində saçları ağarır. Və qadın buna baxır, deyir, sən kimsən? Deyir, mən Əli qızı Zeynəbəm. Deyir, həqiqi və yaxınlaşır, görür ki, bu xanım Zeynəbdir. Demə, həmin qadın ki, gəlib bunları təhqir eləmək bilmədən, bu Həzrət Əlinin evində xidmətdə olub və onlar bunu qul olaraq azad ediblər. Qul kimi alıblar ki, və sonra bunu azad etsinlər. Və Peyğəmbərin İslamda bu dərin təşəkkürümüzü bildiririk sizə. Həqiqətən danışdığınız ki və Xocalı ilə bir müqayisə etməyiniz eyni bizim Azərbaycan insanlara sadəcə bu hadisə artıq daha belə yaxın gəlir və insanlar bunu daha yaxşı dərk edirlər. Dərin təşəkkürümüzü bildiririk. Qonağımız Hacı Nurullah Qafqaz Müsəlmanları İdarəsinin sədrinin müavini və fəlsəfə üzrə fəlsəfə doktoru bizim Hacı Fuad qonağımız oldu. Dərin təşəkkürümüzü bildiririk. Allah dualarınızı qəbul etsin. Allah səbir versin və biz sizə efirimizi davam etdiririk, hörmətli tamaşaçılar. Qısa arada ondan sonra qayıdırıq. Sabahınız xeyir.